Magistraturaya sənəd qəbulu elan edilib. Bu barədə Bölgə TV-yə Dövlət İmtahan Mərkəzindən məlumat verilib. Qeyd edilib ki, imtahanda iştirak etmək üçün bakalavrların ərizələrinin qəbulu internet vasitəsilə aparılır. Bakalavr 2026-cı il yanvarın 14-dən 26-sınadək mərkəzin internet saytının e-kabinet.dim.gov.az səhifəsində şəxsi kabinet yaratdıqdan sonra ərizə vermək üçün tələb olunan məbləği şəxsi kabinetdəki hesabına əlavə edir. Bakalavr şəxsi kabinetinin istifadəçi adı və parolundan istifadə etməklə ərizə qəbulu müddətində mərkəzin internet saytının müvafiq səhifəsinə daxil olub, bakalavrın elektron ərizəsi formasını doldurur və təsdiq edir. Azərbaycan Respublikasında fəaliyyət göstərən ali təhsil müəssisələrini bitirən bakalavrlar, eləcə də xarici ölkələrdə ali təhsil almış və xarici dövlətlərin ali təhsilə aid kvalifikasiyaları Təhsildə Keyfiyyət Təminat Agentliyi tərəfindən tanınan bakalavrlar qəbul imtahanında iştirak etmək üçün ərizə qəbulu müddətində mərkəzin rəsmi internet saytında bakalavrın elektron ərizəsini doldurur və təsdiq edir. Magistraturaya qəbul imtahanı DİM tərəfindən mərkəzləşdirilmiş qaydada bakalavrların ümumi intellekt səviyyəsinin informatika və xarici dil biliklərinin qiymətləndirilməsi üzrə keçirilir. Qəbul imtahanı fevralın 15-də keçirilməsi nəzərdə tutulur. İmtahanda bakalavrlara məntiqi təfəkkürün yoxlanılması üçün 50, informatika üzrə 25 test tapşırığı, xarici dil üzrə isə 20 test tapşırığı və yazı işi yerinə yetirmək üçün mövzu təqdim olunacaqdır. İmtahan nəticələri hesablanarkən bakalavrların hər bir test tapşırığına düzgün cavabı 1 balla qiymətləndirilir. Səhv cavablar düzgün cavabların nəticəsinə təsir göstərmir. S isə maksimum 5 balla qiymətləndirilir. Beləliklə imtahanda əldə oluna bilən maksimal nəticə 100 baldır. Məlumatda qeyd edilib. Qəbul imtahanında test tapşırıqlarının cavablandırılmasına 3 saat, yazı işini yerinə yetirmək üçün isə 30 dəqiqə, cəmi 3 saat 30 dəqiqə vaxt ayrılır. 3 saat bitdikdən sonra bakalavrlardan cavab kartları yığılır və onlara yazı işini yazmaq üçün xüsusi essə vərəqləri paylanılır. Qeyd edək ki, tədrisi ingilis dilində olan ixtisaslaşmaları seçmək üçün yazı işi tapşırığı üzrə nəticə 2 baldan az olmamalıdır. Tədrisi Azərbaycan və ya rus dilində olan ixtisaslaşmaları seçmək üçün yazı işi tapşırığı üzrə nəticəyə bal məhdudiyyəti qoyulmur. Rəna Rövşən qızı, Bölgə TV.